Salam əziz şagirdlər, bugün biz sizinlə birlikdə idman edəcəyik. Sizi mənimlə birgə hərəkətləri izah etməyə dəvət edirəm. İsinmə hərəkətlərinə başlayırıq. Əziz şagirdlər, indi isə asılışma hərəkətləri edirik. Əllər beldə, ayaqlar çiyin bərabərliyində aralı. Boynun dairəvi hərəkəti. Qolların dairəvi hərəkəti. Bir əl beldə, digərlər isə havada yarı bükülü vəziyyətdə yanlara əyilirik. Növbəti hərəkət, bədəni 180 dərəcə arxaya fırladırıq. Əllər beldə, belin dairəvi hərəkəti. Ayaqlar bir yerdə, əlləri yerə çatdırırıq. Növbəti hərəkət, ayaqları geniş açırıq, bel düz qalmaq şərti ilə. Növbəti hərəkət, əlləri ilə gedib, ayaqları ilə əllərə qayıtıb çatmaq. Əziz şagirdlər, hazırlayıcı hissəni bitirdik, indi isə keçirik əsas hissəyə. Birinci hərəkət, dizləri qaldıraraq qaçırıq, 10 saniyə, 5 saniyə isə sürətli qaçırıq. Başladıq. Sürətli. Dincəlirik, dərinə nəfəs alırıq. Növbəti hərəkət isə inventarlarla olacaq. Siz də evdə hər hansı bir əşya ilə bunu əvəz edə bilərsiniz. Əziz şagirdlər, bu inventarları isə birini olduğumuz yerə qoyuruq, birini bir qədər sola, birini ortaya, birini isə bir qədər sağa qoyuruq. Burada məqsəd fişkanın ətrafından fırlanıb, olduğumuz yerə qayıdıb, növbəti fişkaya yedib, bununla da hərəkəti tamamlamaqdır. Başlayırıq hərəkətə. Dərinə nəfəs alırıq. Növbəti hərəkətə keçirik. Oturub durmaq ilə başlayırıq, sonra isə yanlara tullanaraq, tamamında yenidən oturub durmaq, sonra isə yenidən əvvəlki vəziyyətə qayıdırıq.
Başladık. Dincəlirik. Əziz şagirdlər, sonuncu hərəkətimiz yarış formasında olacaq. Mən sizə hərəkəti göstərirəm. Mərkəzdə dayanaraq 15 saniyə hərəkəti icra edirik. Başladıq. Əziz şagirdlər, bu hərəkəti bitirdik. İndi isə tənəffüs hərəkətləri yerinə yetiririk. İnventar ilə olan hərəkətlərimiz yekunlaşdı. Sonda isə qarın əzələləri üçün hərəkətlər icra edəcəyik. Birinci hərəkətimiz kitab hərəkəti adlanır. İkinci hərəkəti isə bel hərəkətidir. Üçüncü hərəkəti isə adi pres hərəkətidir. Tənəffüs hərəkətləri yerinə yetiririk. Qolları silkələyirik. Ayaqları. Bir yerdə qollar, ayaqlar. Biz də dərindən nəfəs alırıq. Əziz şagirdlər, bununla da dərsimiz sona çatdı. Gələn dərslərdə görüşənə dək. Sağ olun.